أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لأمري واهل العقدة من لساني يفقه قولي أما بعد Assalamu alaykum və rahmetullah və bərəkətu. Dəyərli müsəlmanlar. Azgın firqələr müsəlmanlara böhtan atmaq məqsədi ilə, yəni özlərinin matəm mərasimlərində üzlərinə, başlarına vurub və noha, mərsiyə deyib ağlamalarına haqq qazandırmaq üçün Aişə radiyallahu anha-dan bir hədis paylaşırlar sosial şəbəkələrdə ki, bəs orada Aişə radiyallahu anha öz üzünə və başına və qadınlar da onunla birlikdə e, bu əməli Allahın Rəsulu öləncə günü etdiklərini qeyd edir. Və deyirlər ki, bəs bu sizin qaynaqlarda var. Niyə biz edəndə bunu qadağan edirsiniz? Yəni o hadislə tanış olaq, görək əvvələn dinimizdə bu cür əməllərin yeri nədir. Allahun Resulullah sallallahu alayhi və sallam belə buyurmuşdur. Laysa minna man darabal hudud au şaqqa l-cuyub au da'a bid'ahel cahiliyyə. Bizdən deyil. Ma Matəmdə üzünə vuran, yaxasını cıran Zəhəliyyə dövründə olduğu kimi fəryad qopardan Allahın rəsulu demişdir, bu adam bizdən deyil. Yəni matəm baş verdikdə, birisi dünyasını dəyişdikdə üzünə vurmaq, yaxasını yırtmaq və cəhiliyyə dövründə olduğu kimi fəryad qopartmaq, səs çıxartmaq, yəni noha, roza, mərsiyə kimi ifadələri etmək. Bunu qadağan etmişdir. Və digər bir hədisdə demişdir: "Ənə bəriun minə saliqati" vel halikatu ve şakatu men yakasını yırtan üzüne şırım atan ve başına vuran matemde bu işleri görenlerden uzağım. Böyle değerli Müslümanlar. Deməli Allahın Resulü sallallahu alayhi ve sellem eee konkret olaraq üzür mərasimlərində yaxaya, yaxanı yırtmaq kimi e, başa üzə sırpmaq kimi bu hərəkətləri qadağan etmişdir. Çünki Allah Subhanahu taala Qurani-Kərimdə buyurmuşdur. Vasbiru innallaha ma'as sabirin. Enfal surəsinin 66-cı ayə. Səbirli olun. Həqiqətən də Allah səbir edənlərlə birlikdədir. İnə məyubəssəbirun əcrəhum bəğayri hisab. Zumar 10. Həqiqətən də Allah səbir edənlərin mükafatını saysız, hesabsız dərəcədə ödəyəcəkdir. Belə olduğu halda Allah Subhanahu taala səbirli olmağı əmr etdiyi halda Allahın Rəsululu sallallahu alayhi və sallamdə üzə vurmağı, başa vurmağı, üzülmə rəsimində qadağan etdiyi halda və bir də noha mərsiyə deməyi qadağan etdiyi halda. Bəs bu necə olur ki, Ayşə rədiyallahu anha belə bir iş görüb həm də qadınlarla birlikdə. Bəli, dəyərli müsəlmanlar, İmamın hər bir fərdi bunun qadağan olduğunu bilir. Bunların şübhə atdığı hədisin mətnini də bax sizə orada tam şəklini göstərməmişdirlər. Gəlin hədisin tam versiyasını sizin diqqətinizə çatdırım. Hədisi İmam Əhməd Üzmusnədində Həsən sənədi ilə rəvayət etmişdir. حديث متني بلادر. قالت عائشة رضي الله عنها مات رسول الله صلى الله عليه وسلم بين سحري ونحري وفي دولتي فيه لم أظلم فيه أحدا فمن سفه وحداثة سني ve kumtu eltedüme ma'an nisa ve vecihi Ayşe radıyallahu anha buyurur ki Allah'ın Resulü sallallahu aleyhi ve sellem başı benim sinemde burada boğazımla sinemin arasında dünyasını değişti yani e, özünü mene sökemişti və elə bu vəziyyətdə dünyasını dəyişdi. Və heç kəsə də əziyyət vermədi. Heç kəsi incitmədi. Və mən onun başını yavaşca yerə qoydum, balışa qoydum. Yəni özümü saxlaya bilmirdim, başımı yerə, onun başını yerə qoydum və durdum. Baxın, bax bu hissəsi, əsl hissəsi qeyd olunmamışdı. Yəni sizin paylaşdığınız ünvanda. Mənim yaşımın azlığından, fəmin səfi, fəmin səfhi və hidasətə sinnə. Mənim səfəhliyimlə və mənim yaşımın azlığından özümü saxlaya bilməyib, çıxıb qadınlarla fəryar qopar. Burada üzümə vurdum. Bəli. Altatim üzə vurmağa deyirlər. Yəni üzə çırpmaq. Baxın, hədisdə Ayşə rəziyallahu anha öz xətasını qeyd edir ki, mənim ə, mən səfehlikdən və yaşımın azlığından, yəni özü özünü qınayıb ha. Mən bas ki qalxıb o tərəfə keçib üzümə çırptdım. Ki, yəni Allahın rəsulu mənim qucağımda can verdi, o dünya həyat yoldaşı ailəsi dünyasını dəyişmişdi. Və bu vaxtı etdiyi də xətadır. E, Şuayb Arnavut Allah ona rəhmet etsin bu hədisin şərhində deyir ki, hədisin mətnindəki Ayşə rəziyallahu anha-nın bu kəliməsi Onun tövbə etdiyini göstərir ki, özümü saxlaya bilməyib də xəta etdim, ki, üzümə sıxıbtdım, yəni səbir edə bilmədim. Bəli, səbir edə bilməyib, xəta edib. Amma gör insanlar hamısı məsumdur ki, ümumiyyətlə insanlardan heç bir xətası, günahı olmayan insanı kim tanıyır? Hətta nabilər belə onun içində olmaq şərti ilə Hər kəsin bir xətası vardır. Elhamdülillah. Ayşə rəziyallahu anha da burada xətasını qeyd edir. Baxın, heyləgərlər isə hədisin bu hissəsini mətnindən çıxarıb e, hədisi yazıb və unvanı da göstərirlər ki, əhl-üs-sunnənin qaynaqlarında var, hələ utanmadan e, bu e, rəsmənin yuxarısında da yazıblar ki, buna nə deyəcəksiniz? Yəni sanki heç bir dəlilin, sübutunuz qalmadı. Yəni biz düz edirik, onlar deyirlər ki, onlar e, Hüseyn rəziyallahu anhu-nun e, il dövründə, ölüm il dövründə üzlərinə, başlarına sırıpür, küfr, şirk edir və özlərini cəhənnəm əhli edirlər və ona hələ bir haqq da qazandırmaq istəyirlər hədis vasitəsilə. Və hədisin də Mətnindən bir hissəsini çıxartmaq şərti ilə. Görürsünüzmü, dəyərli müsəlmanlar? Bu Rafizilər nə qədər zavallı, nə qədər bədbahxt bir qadır? Yanlış işi görür. Əhlüsünnənin qaynağından dəlil axtarır özü üçün. Görürsünüzmü, özlərinin heç bir şeyi yoxdur. Bəli, əhlüsünnədən də bir şeyi axtarıb onun mətnində dəyişiklik edərək ə, bizdə də bəzi məlumatı olmayan müsəlmanları bununla azdırmaqə çalışırlar ki, yəni burada etdiyimiz əməldə haqlıyıq. Əslə haqlı deyildirlər. Ayşə rədiyallahu anhə də burada xətasını etiraf etmiş və Şuayb Arnabut demişkən o bununla öz xətasını göstərib və tövbə etdiyini bildirir. Deməli bu iş xətadır. Nəyə görə? Çünki ayə vardır, səbirli olun. Hədis vardır, üzünüzə başınıza vurmayın. Qadındır, xəta edib. Lap kişi də ola bilər xəta edib. Yəni insan səhv edə bilər. Amma bunlar isə üzünə, başına vurmaq üçün aylar öncə hazırlanırlar. Burada zəncir vuracağıq burada başımızı yaracağıq, burada digər şirki, küfrü edəcəyik deyə özlərinə məscidlərdə şəraitlər yaradırlar. Bu əməl şirktir, küfrdür. Onlar qədərə iman etməyiblər bu əməli edənlər. Və ona görə də bu əməlləri, onları etiqad ilə edəndə dindən belə çıxardır. Allah qorusun bütün müsəlmanları. والعلم عند الله تعالى واخر دعوانا ان الحمد لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته